Azərbaycan Televiziyası Mədəniyyət Kanalının layihəsi, Azərbaycan Mədəniyyət Nazirliyi, Milli İlimlər Akademiyasının Folklor İnstitutu, Üzeyir Hacıbəyli adına Bakı Musiqi Akademiyası, Azərbaycan Bəstəkarlar İttifaqı, Azərbaycan Milli Konservatoriyası, Beynəlxalq Muğam Mərkəzi və Müslüm Maqamayev adına Azərbaycan Dövlət Akademik Filarmoniyasının birgə təşkilatçılığı ilə Azərbaycan Xalq Mahnıları Festivalının bağlanış mərasiminə başlayırıq. Çıxış edir Azərbaycan Televiziya və Radiosunun Niyazi adına Simfonik Orkestri, Bədii Rəhbər və Baş Dirijor, Azərbaycan Respublikasının Əməkdar İncəsənət Xadimi Nazim Hacıəlibəyov. Azərbaycan xalq mahnılarının simfonik orkestrlə ifası. Solist, vokalçıların 86 Respublika Beynəlxalq müsabiqəsinin laureatı, Azərbaycan Respublikasının əməkdar artisti, festivalın bədii rəhbəri Ramil Qasımov. Bugün çok güzel bir gündür. Bugün bildiğimiz kimi artık 5 gündür ki devam edilen Azerbaycan Halk Mahnıları Festivali'nin sonuncu günüdür. Bu festival münasibetiyle ben icazı verin ilk önce olarak hamınızı tebrik ederim. Müstəqil Azerbaycanımız her bir sahesi günü günden inkişaf edir. O cümleden de bizim medeniyetimiz, incesenetimiz. Təbii ki, çox fərəh verici bir haldır ki, bugün Azərbaycan mədəniyyəti dünyanın inkişaf etmiş ölkələrində musiqimiz səslənir. Ölkəmizin, dövlətimizin təbii ki, diqqəti, qayğısı olmasa bunların heç birini əldə etmək olmaz. Zənnimcə bu Azərbaycan Xalq Mahnıları Festivalı da bizim ölkəmizin mədəni siyasi həyatında bir hadisəyə çevriləcək. Biz bir neçə gün ərzində xalq mahnılarını bir neçə interpretasiyada təqdim elədik. Bugün isə belə qərara gəldik ki, mən özüm ictimai fəaliyyətlə məşğul olsam da, təbii ki, ilk növbədə mən Azərbaycan musiqisinə, mədəniyyətinə xidmət edirəm və vaxtilə mənim müəllimim Azərbaycan Profesional Vokal Məktəbinin banisi Dahi Bülbülün yetirməsi Mobil Əhmədov olmuşdur. Və çox dəyərli tamaşaçılar hər zaman məni operada ifa etdiyim rollarla və yaxud operettada ifa etdiyim rollarla bir musiqiçi kimi dəyər verirlər, mən buna görə sizə dərin təşəkkürümü bildirirəm. Sağ olun. İlk mahnımız sizə, bu mahnını hər biriniz bilirsiniz, Evləri Var Xana Xana. Yardan doyma, yalan sözdür ayaman ayaman, yardan doyma, üzün güllerin kayma.
Xalq mahnılarına qarşı məndə məhəbbət çox erkən yaşlarımdan olub. Bayaqları qeyd elədiyim kimi, mən çox uşaq yaşlarımda hər zaman müəllimimlə bizim əbədə yaşayar sənətkarlarımızı onlarla ünsiyyətdə olurdum. Və özümü çox xoşbəxt bir gənc hesab edirəm ki, bu əbədi yaşarları mən görmüşəm uşaqda. Tofiq Quliyevi, Süleyman Ələskərovu, Lütfiyar İmanovu. Və adlarını unutduğum neçə-neçə bizim Azərbaycan incəsənətində xidmət edən bizim sənətkarlarımızı. O cümlədən də mənim yadımdadır 1997-98-ci illərdə çox yaxın dostum Siyavuş müəllim, Siyavuş Kərimi bizim böyük əbədi yaşar SSRİ xalq artısı Lütfiyar İmanovla Azərbaycan xalq mahnıları sizi toplu sazlamışdı. Və mən həmişə hər zaman uşaqlıqda düşünürdüm ki, zaman gələcək mən bu mahnıları ifa edəcəm. Nə xoş olar ki, mən də bu repertuara müraciət edeyim. Və çox sevindirici haldır ki, bu günləri bizim Azərbaycan televiziyası və radiosunun Niyazi adına simfonik orkestrin müşayiəti ilə biz bugün o vaxtı ilə arzu edilən məsələni, arzunu reallaşırdıq. Və həmin o mahnılardan da biri Aman Təklik əlindən. Buyurun. Xəstəyəm, aman
çiçekli elimden fida tekli elinden baş götürüp giderem bir vefa yar elinden baş götürüp giderem bir vefa yar Bestekar Serdar Fərəcov bizim Azərbaycan xalq mahnılarından olan Qalalı mahnısı bir çox bizim ifaçıların ifasında var. Biz bu mahnını Serdar müəllimlə işləyəndə düşündük ki, bir balaca fərqlidir. Çünki nəzərə alsaq ki, simfonik orkestr müşayiətdir, təbii ki, burada orkestrın da bütün imkanlarını göstərmək lazımdır. Buyurun. Üçüdür de gülümden ay aynan inay. Bugün ayın üçüdür de gülümden ay aynan inay. Girme bostan içidir ya girme bostan içidir. Girme bostan içidir ya girme bostan içidir. Dodaklarım bal şeker. Dodaklarım bal şeker. Dodaklarım bal şeker. Badam içidir, yar dilim badam içidir. Dilim badam içidir, yar dilim badam içidir. Kız belin incedir ay ince. Lebler gönçedir ay gönçe. Kız beli incedir ince, lebler gönçedir gönçe. Kız beli incedir ince, lebler gönçedir gönçe. Damımız tegrim nanay ayna ninay. Damız dedir damımız tegrim nanay ayna ninay. Koşadır eyvanımız yar koşadır eyvanımız. Koşadır eyvanımız yar koşadır eyvanımız. Sen oradan çık ben buradan. Sen oradan çık ben buradan. Sen oradan çık ben buradan. Hey, düşmənimiz yar kör olsun düşmənimiz kör olsun düşmənimiz yar kör olsun düşmənimiz kız gelinin şədir ay incə ləbləri gönçədir ay gönçə kız beli incədir incə ləbləri gönçədir gönçə kız beli incədir incə ləbləri gönçədir gönçə Sen oradan çık ben buradan hey, hey, hey. Kör olsun düşmənimiz yar kör olsun düşmənimiz kör olsun düşmənimiz yar kör olsun düşmənimiz kız beli incədir incə ləbləri gönçədir gönçə kız beli incədir incə ləbləri gönçədir gönçə. Küçələrə su səpmişəm, yar gələndə toz olmasın. Mən düşünürəm ki, elə bir ifaçı yoxdur ki, elə bir xanəndə yoxdur ki, öz repertuarında bu mahnını
öz repertuarına daxil etməsin. Bu orkestrovkanın müəllifi böyük dahi dirijor Niyazidir. Bu səslənən orkestrovka 1955-ci ildən bu yana səslənməmişdi. Bizim Azərbaycan televiziyası və radiosunun qızıl fondunda olan Doğma Xalqıma kinofilmində ölməz sənətkarımız Dahi Rəşid Behbudovun ifasında mən eşitmişdim və düşündüm ki, bu küçələrə su səpmişəm mahnısını eyni ilə həmin bu orkestrovkada ifa eləsək çox gözəl olar. Buyurun. Su səpmişəm, küçələrə su səpmişəm, yar gələndə toz olmasın, yar gələndə toz olmasın. Elə gəlsin, elə getsin, elə gəlsin, elə getsin. Aramızda söz olmasın, aramızda söz olmasın. Simavara ot salmışam, Simavara ot salmışam, İstəkana qənd salmışam, İstəkana qənd salmışam. Yarım gedib tək qalmışam, Yarım gedib tək qalmışam. Nə əzizdir Yarın canı nə şirindir yarın canı Küçələrə su səpmişəm Küçələrə su səpmişəm Yar gələndə toz olmasın Yar gələndə toz olmasın Elə gəlsin, elə getsin, elə gəlsin, elə getsin. Aralıqda söz olmasın, aralıqda söz olmasın. Su səpmişəm Küçələrə su səpmişəm Yar gələndə toz olmasın Yar gələndə toz
piyaleler ireftedir. Her biri bir tereftedir. Görmemişem bir heftedir. Yar bize kona gelecek falan bilmirem ne var. Gelecek falan söz verip sabah gelecek yar bize kona. Gelecek falan söz verip sabah gelecek falan söz verip sabah gelecek. Gelecek falan söz verip sabah gelecek yar bize konak. Gelecek falan bilmirem ne var. Gelecek falan söz verip sabah gelecek. Gelecek falan bilmirem ne var. Gelecek falan söz verip sabah gelecek yar bize konak. Gelecek falan bilmirem ne var. Gelecek falan söz verip sabah geleceğe. Azərbaycan xalq mahnıları həqiqətən də zəngindir, zəngin köklərə malikdir. Bu mahnılar bizim milli mənəvi dəyərlərimizi, bu mahnılar bizim milli incilərimizi. Ay, xoşbəxtdir o xalq ki, onun zəngin musiqisi var. Azərbaycan xalqı xoşbəxtdir ki, onun belə xalq mahnıları var. Eşq olsun Azərbaycanımıza. Bağımda üzüm kaldı, üzüm kaldı. Yemedim üzüm kaldı, üzüm kaldı. İki əmi kızının, iki əmi kızının aleyli, aleyli. Birinde gözüm kaldı, aleyli, aleyli. Hey, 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 hey. Düyməsi var, düyməsi var. Qoymur gedim yanına, qoymur gedim yanına. Aleyli, aleyli. Bir zalım nənəsi var. Aleyli, aleyli. Hey, hey, hey. Sizi
benim gülüm yansın, gülüm yansın. Pis adam gülüm yansın, gülüm yansın. Ben yardan edenim, ben yardan edenim. Aleyli, aleyli. Ağzında dili yansın, aleyli, aleyli. Hey, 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 hey. İndi ifa edəcəyimiz xalq mahnısı da çox mənalı, uzun illər bizim Azərbaycan musiqisində öz təravətini itirməyən bir xalq mahnısıdır. Həqiqətən bu xalq mahnılarının nəinki gözəl musiqisi, eyni zamanda çox gözəl sözləri var, çox məntiqli bir sözləri var. Əsl bu xalq mahnılarında Azərbaycançılıq var. Və bu xalq mahnıları sırasında bizim yenə də böyük Dahi Niyazi'nin vaxtı ilə bizim böyük vokal ifaçısı Bülbülün səsi üçün işlədiyi Xumar oldum mahnısıdır. Bu mahnını hamı bilir, uşaqdan böyüyə qədər bu mahnını əzbərə bilir. Mən də istədim bu günləri bu mahnını sizə ifa edim, bir daha bu mahnını yad eləyək. Mahnı da çox qədimdən biz bu mahnını eşidirik. Ümumiyyətlə, bu xalq mahnılarını mən, bu festivalı biz Azərbaycan televiziyası təşkil etməmişdən öncə, təbii ki, bu günləri biz çox minnətdarıq Azərbaycan televiziyası və radiosuna. Həqiqətən vaxtı ilə ümumili lider Heydər Əliyevin
gözəl sözləri ki, Azərbaycan televiziyası Azərbaycan xalqının milli sərvətidir. Əgər vaxtı ilə bu radio fondunda bu mahnılar saxlanmasaydı, vaxtı ilə Azərbaycan televiziyası bunları qorumasaydı, bu mahnılar, bu incilər bugün bizə çatdırılmazdı. Ona görə biz hər zaman Azərbaycan televiziyasından bəhrələnirik və bütün dəyərli tamaşaçılar bu günləri o musiqiləri sevə-sevə dinləyirlər. Pəncərədən daş gəlir, ay bərba, bərba Pəncərədən daş gəlir, ay bərba, bərba Xumar gözən yaş gəlir, ay bərba, bərba Xumar gözən yaş gəlir, ay bərba, bərba Səni mənə versələr, ay bərba, bərba Səni mənə versələr, ay bərba, bərba Hamıya da xoş gələr, ay bərba, bərba Hamıya da xoş gələr, ay bərba, bərba Ay bərba, bərba, ay bərba, bərba Yandım anam bərba Pəncərəni bağlama, ay bərba, bərba Pəncərəni bağlama, ay bərba, bərba Mən gedirəm ağlama, ay bərba, bərba Mən gedirəm ağlama, ay bərba, bərba Gedib yenə gələrəm, ay bərba, bərba Gedib yenə gələrəm, ay bərba, bərba Özgəyə bel bağlama, ay bərba, bərba Özgəyə bel bağlama, ay bərba, bərba Ay bərba, bərba, anlılı bax, bərba Yandım aman bərba, bərba Ay bərba, bərba, ay bərba, bərba Yandım aman bərba Çox sağ olun, mən sizə minnətdarlığımı bildirirəm. Bugün həqiqətən Azərbaycan mədəniyyətinin inkişafı hər bir Azərbaycanlını sevindirir. Bugün hər bir kəs öz sahəsində yeni-yeni töhfələr verməyə çalışır. Mən özümü çox xoşbəxt bir gənc hesab edirəm ki, bu musiqinin fəaliyyətində, mədəniyyətimizin inkişafında kiçicik də olsa mənim xidmətim var. Özümü ona görə çox xoşbəxt bir şəxs hesab edirəm. Çünki bu günləri dövlətimizin bizə göstərdiyi diqqət və qayğı əvəzsizdir. Bu günləri bizim sənət yoldaşlarımızın daimi fəxrlər onlara layiq görülməsi, onlara mənzillərin təmin olunması, bunlar hər biri dövlətimizin bizə göstərdiyi qayğı və diqqətdir. Biz də bu diqqətdən, bu qayğıdan bəhrələnərək çalışırıq ki, yeni-yeni töhfələr verək. Bəzən sual verirlər mənə ki, bəs yaxşı, sən ifaçısan, eyni zamanda rəssamlıq edirsən, eyni zamanda dirijorluq edirsən, eyni zamanda ictimai fəaliyyətində var. Mən cavabımda o insanlara deyirəm ki, istedadlı insan gərək ki, bir sahədə istedadlı olmasın. İstedadlı insan gərək bir neçə sahədə öz tamaşaçına öz töhfəsini versin. Və mən sonda istəyərdim ki, bizim Azərbaycan xalq mahnısı, Qara Gilə mahnısını özüm dirijorluq edim və mənim çox sevdiyim və hörmətlə yanaşdığım yaradıcına Ehtiram Hüseynovu bu səhnəyə dəvət edim və biz bir daha mənəvi ruhu bir qidalaq. Buyurun.
gömüşem otağına boyadım seni kara güle boyadım seni ne güzel Ben bir daha size bu Halk Mahnıları Festivali'nin bütün yaradıcı, texniki, festivalda əziyyət çəkən bütün bizim
sənət ocağı, sənət məbədlərinə dərin təşəkkürümüzü bildirirəm. Və sizə, siz dəyərli tamaşaçılara təşəkkürümüzü bildiririk. Çünki sizlər olmasaz, biz kimə ifa edəcəyik, kimə bu musiqiləri təqdim edəcəyik? Sağ olun, çox sağ olun. Sağ olun. Sağ olun.